بسم الله الرحمن الرحيم واعتصموا بحبل الله جميعا ولا تفرقوا Azerbaijan. Republic of Turkmenistan. State of Libya. Hashemite Kingdom of Jordan. Islamic Republic of Pakistan. The Republic of Indonesia. Republic of Iraq. Republic of Kazakhstan. State of Palestine. The Republic of Tajikistan. Arab Republic of Egypt. Kingdom of Morocco. Kingdom of Saudi Arabia. Republic of Uzbekistan. Islamic Republic of Iran. İslam Əməkdaşlıq Təşkilatı modeli, beynəlxalq münasibətlər üzrə təhsil proqramı, müsəlman ölkələrində gənclərin beynəlxalq əməkdaşlığının güclənməsinə dəstək vermək, beynəlxalq kommunikasiya sahəsində yeni bilik və təcrübə əldə etmələrinə kömək göstərmək məqsədi ilə İslam Konfransı Gənclər Forumunun həyata keçirdiyi layihələrdən biridir. 2011-ci ildən etibarən İslam ölkələri arasında ilk dəfə Azərbaycanda start verilən bu layihənin ideya müəllifi İslam Konfransı Gənclər Forumunun Avrasiya Regional Mərkəzi, təşkilatçıları isə İslam Konfransı Gənclər Forumu, Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyi və Bakı Dövlət Universitetidir. 2013-cü ildən proqram İslam Əməkdaşlıq Təşkilatı modeli Beynəlxalq Münasibətlər Akademiyası adı altında fəaliyyət göstərir. Eyni zamanda bu proqram Türkiyə, Yəmən, Malayziya kimi onlarla digər müsəlman ölkələrində Milli İslam Əməkdaşlıq Təşkilatı modeli klubları tərəfindən də realizə olunur. Hər il layihəyə Bakı Dövlət Universiteti başda olmaqla müxtəlif ali məktəblərin 250-dən artıq tələbəsi cəlb olunur. İlkin müsahibədən keçən tələbələr 6 həftə ərzində keçirilən mühazirələr vasitəsilə İslam Əməkdaşlıq Təşkilatının tarixi, strukturu, prinsipləri, müxtəlif qlobal mövzular üzrə konsepsiyalar, eləcə də İslam dini, onun sosial həyatda rolu, sivilizasiyalar arası dialoq mövzuları ilə tanış olmaq imkanı əldə edilmək. İslam Əməkdaşlıq Təşkilatı ölkələrinin səfirləri, müxtəlif beynəlxalq təşkilatların və yerli dövlət qurumlarının aparıcı mütəxəssisləri tələbələrə bu mövzular üzrə mühazirələr oxuyur, onları maraqlandıran suallara cavab verirlər. Ça me plaît beaucoup d'être choisi parmi beaucoup d'étudiants et avoir une chance de participer à ce modèle. J'espère que les compétences que j'aurai là aideront mon futur emploi. I can say with great pleasure that this project gave us more opportunity for learning about the Islamic world and also with a meeting with the ambassadors of OIC countries and organized seminars about the related topics which is in the Islamic world. Gave us more opportunity learning about this project. Proqram çərçivəsində gənclərin yaratdıqları işçi qruplar müvafiq ölkələrin səfirlikləri tərəfindən qəbul edilir. Onlara təmsil etdikləri ölkələrin xarici siyasəti və mədəniyyəti haqqında məlumat verilir. Daha sonra gənclər model simulyasiya oyunları çərçivəsində İslam Əməkdaşlıq Təşkilatı arealında baş verən və beynəlxalq təsirə malik problemləri, məsələn, yaxın və orta şərqdə baş verən geosiyasi prosesləri, global iqtisadi və mədəni problemləri, Ermənistanın işğal siyasəti və Dağlıq Qarabağ münaqişəsi kimi məsələləri müzakirə edərək, onların həlli istiqamətində konkret təkliflər irəli sürürlər. İslam Əməkdaşlıq Təşkilatı Xarici İşlər Nazirlərinin sammitini simulyasiya edən qefin toplantıda tələbələrin bilik və bacarıq səviyyəsini qiymətləndirən komissiya iştirak edir. Proqramın müsbət cəhətlərindən biri də öz istedadı və kreativliyi ilə seçilən tələbələrin üzə çıxarılmasıdır. أشكر شكرا جزيلا لمنتدى شباب الأمل الإسلامي على هذا المعروف المهم والمفيد واستقطاب الشباب إليه. İslam Əməkdaşlıq Təşkilatı Beynəlxalq Münasibətlər Akademiyası indiyə qədər iştirak elədiyim ən faydalı tədbirlərdəndir. Bu tədbir çərçivəsində biz beynəlxalq təşkilatlarda qəbul olmuş qərarların hansı prosedurlardan keçdiyini əyani şəkildə öyrəndik və bu öyrəndiklərimiz bizə yeni üfüqlər, yeni baxış tərzi qazandırdı. Tədbirdə müvəffəqiyyət əldə edən işçi qruplar, fərdi istedadı ilə fərqlənən tələbələr xüsusi mükafatlarla təltif olunur. Qiymətləndirmə komissiyasının seçdiyi 5 tələbə digər İslam Əməkdaşlıq Təşkilatı ölkələrində keçirilən müvafiq oyunlarda qalib gəlmiş digər həmkarları ilə birlikdə Beynəlxalq İslam Əməkdaşlıq Təşkilatı modeli toplantısında iştirak etmək hüququ əldə edir.
Hər il təşkilata üzv ölkələrin birində keçirilən sözü gedən beynəlxalq tədbirdə müxtəlif ölkələrdən 200-ə yaxın gənc lider iştirak edir. İslam İşbirliği Teşkilatı Modeli 2013 projesine katıldığım için çok memnunum. Burada Müslüman ülkelerinde yaşanan siyasi olaylar daha yakından tanıştım. Bu ülkelerde hangi sorunların olduğunu öğrendim. Bu projeye katılmamın diğer olumlu yönü de yeni arkadaşlar edinmem oldu. Ve bunun için organizatörlere teşekkürlerimi sunuyorum. Manende növcevani bir teveccühü, ziyadi bir reşdiye ve revabeti beyin olmeler darım. Fikrimi konem ki, ayı her imba təcrübəyi bozorgi dadiyəsin. Mi təvənim, mi quyən bey ki xasus, bazihay şəbiz hazi, xodəmra həqiqətən siyasətdari keşvəri və ya siyasətmədari efsas kərdim. Beynəlxalq İslam Əməkdaşlıq Təşkilatı modeli çərçivəsində keçirilən 1-ci Global Summit 2011-ci ilin iyulunda İstanbul şəhərində, 2-ci Global Summit 2012-ci ilin iyul ayında Kazan şəhərində keçirilmişdir. 3-cü Global Summit isə 2013-cü ilin iyulun 2-sindən 7-sinə kimi Malaziyanın paytaxtı Kuala Lumpur şəhərində keçiriləcəkdir.